Yay aylarında günəşin zərərli təsirlərindən körpəmizi necə qoruyaq? İlk öncə uşaqların günəşə çıxma müddəti böyüklərinkindən fərqli olaraq maksimum 30 dəqiqə olmalıdır. 6 ayına qədər uşaqları isə düz gün şüası altında saxlamaq olmaz, yalnız kölgədə saxlamaq mümkündür. 6 aydan 5 yaşa kimi uşaqlar 30 dəqiqə olmaqla günəş şüası altında ola bilərlər. Daha böyük yaş qrupundan olan uşaqlar isə maksimum 1 saat düz günəş şüası altında qala bilərlər. Uşaqları günəşə çıxardarkən saat çox önəmlidir. Belə ki, səhər saat 11-ə qədər və axşam saat 17-dən sonra günəş altında olmaqları tövsiyə olunur. Digər aralıqda günəş şüası altında olarlarsa, uşaqların dərisi çox nazik və həssas olduğu üçün dəridə yanıqlar yarana bilər və daha sonraki dönəmlərdə dəri xərçəngi uşaqlarda müşahidə oluna bilər. Bu baxımdan günəşdə uşaqların qalma müddəti qeyd elədiyim kimi 30 dəqiqə və səhər saat 11-ə qədər, axşam saat 5-dən sonra olmalıdır.